uzak uzak əsrlərin o başından, bu torpağın qayasından, daşından babaların haray səsi yüksəlir. Üstümüzə düşmən gəlir, qalx ayağa can vətən. Bir əlində qılınç tut, birində qalxan vətən. Qayalar versin baş başa, daş daşa söykənsin qardaş qardaşa. Dağların əssin düşməni, dərələrin itirsin. İgidlərin qızıl qanı, lalələri bitirsin. Sənə oğul ola bilməz düşməndən qorxan vətən. Qalx ayağa.